Vətən müharibəsində yaralanmış qazilərdən daha bir qrupunu Əmək və əhalinin sosial müdafiəti Nazirliyinin yüksək texnologiyalı protezlərlə təmin edib. Yeni protezlər aktivlik və funksionallığı ilə seçilir. Geniyom sistemi üzrə hazırlanan protezlər elektron oynaq əsasında hərəkətin tam və daha dəqiq tənzimlənməsinə, sabit təhlükəsizlik, təhlükəsiz hərəkətə imkan yaradır. İndiyədək Vətən müharibəsi zamanı xəsarət alaraq aşağı ətrafları amputasiya olunmuş 109 qazi 100 13 yüksək texnologiyalı protezlər təmin olunub. Növbəti mərhələdə yuxarı ətrafları amputasiya olunmuş qazilərdən isə 32 nəfəri ən son texnologiyalı protezlər təmin ediləcək. 12 nəfər qazi hazırda yəni mərhələdədir və onları da yüksək texnologiyalı protezlərlə təmin olunmasını həyata keçiririk. 562 nəfər elektron əllər vasitə ilə təmin olunublar. Ümumilikdə 1038 nəfər əlil və 7874 rəabilitasiya vasitəsilə təmin olunublar. Və hal-hazırda bizim mərkəz həm qazilərə, həm də ələli olan vətəndaşlara xidmət etməyə davam edir.